Azərbaycan Tibb Universitetinin müəllimi, tanınmış nevropatoloq, Azərbaycan Nevroloqları və Beynəlxalq Nevroloqlar Assosiasiyasının üzvü, Epilepsiya Əleyhinə Beynəlxalq Liqanın üzvü İsa Alişanov 61 yaşında vəfat edib. Bu barədə onun yaxınları sosial şəbəkədə məlumat yayıb. Alişanovun gecə saatlarında ürək tutmasından vəfat etdiyi bildirilib. Qeyd edək ki, İsa Alişanov Baku City Hospitalda çalışıb. Həkim 1963-cü il mayın 13-ü Laçının Ağbulaq kəndində anadan olub. Səhiyyə televiziyasının rəhbərliyi başda olmaqla mərhumun ailəsinə dərin hüzünlə baş sağlığı veririk.